Vay maşallah olsun. Əziz hörmətli izləyicilər, əziz qardaşlar. 10 fevral 2026-cı il belə bir qara şivet var. Heyvanımız satışa çıxdı. Qardaşlar, heyvanımız çox yekə maldır, iri maldır. Buyurun baxın, təmiz 3 məməsindən 14-15 litr süd verir. Südü yağlı bir heyvandır. Altındakı bala dişi baladır. Bir həftədə doğub. Buyurun baxın əziz qardaşlar. Heyvanımızın qiyməti 4050 manatdır. Real müştəriyə endirim olunacaq. Ünvan Cəllabaddır. Çox sakit bir heyvandır, fağır heyvandır. Yəni fağırlığına, sağlamlığına tam zamanət verilir. Heyvanımız dediyim kimi iri maldır. Telefonda hətta hələ balaca düşür. Buyurun baxın əziz qardaşlar. Kimə belə bir gözəl heyvan lazım olsa bizimlə əlaqə saxlaya bilər. Səhifədə əlaqə nömrəmiz var. Gəlib səhər axşam südün sağıb, sakitçiliyinə baxıb, sonra heyvanımızı ala bilər. Buyurun baxın əziz qardaşlar, maşallahı var. Təmiz qara şives cinsindəndir. Balası da ki, dediyim kimi, dişi baladır. Bir həftədə doğub. Südü də ki, 3 məməsindən 14-15 litr hal-hazırda bir dəqiqə. Yəni qışdır da, yəni bilənlər bilir ki, indi havasat da soyuqdur. Yazı inşallah, yəni yazda 20 litr süd verən maldır. Mal da ki, çox yekə maldır.